Ermənistan her zaman Qarabağ ermənilərlə qarşı durumu olub. Xüsusən Qusanyan və Sarkisyan cütlüyü orada ardı ardına hakimiyyət olub. Ermənistan əhalisi də onlardan beziblər və onların hakimiyyətlərini də dəyişiblər. Vitali Balasanyanın da orada həbs olunması, ondan qabaq Qusanyanın oğlunun həbs olunması, o Qarabağ dırnaqarası elitasına olan münasibət bəllidir. Yəni orada Ermənistan hakimiyyəti onları qəbul etmir və onlardan ehtiyatlanır. Hətta açıq tezisdən onların Rusiyaya bağlı olduğunu və hər an Ermənistanda çevriş edə biləcəklərini də qeyd edirlər ki, Ermənistanın silahlı qüvvələrində də yetərincə gücləri var və bu silahlı dəstələrin də olması ayrı-ayrı təxribatların görənməsindən ehtiyat edirlər. Və bundan sonra da hesab edirəm ki, reytlərdən aparacaqlar və bir neçəsində de o silahlar çıxacaq. Yəni onlar arzu edilməz insanlar kimi orada qəlif ol edirlər və zamanında da Ermənistanda bir çox törədilən cinayətdə həmin şəxslərin əli olduğunu, yəni Qusaryan, Sarkisyan, onlara bağlı olan şəxslərin əli olduğunu etiraf eləməyə başlayırlar və deməyə başlayırlar. Və hesab edirəm ki, bir müddətdən sonra orada Qarabağ ermənilərlə Ermənistan ermənilər arasında ciddi qarşı durma yaranacaq və artıq biz onu görürük və Qarabağ erməniləri, Ermənistan ermənilərinin onları aldatdığını, arxalarında durmadıqlarını, verdiyi vədləri yerinə yetirmədiklərini bəyan edirlər və Ermənistanda da arzu edilməz şəxs kimi qəbul edildiklərini açıq dilə gətirirlər və böyük bir qarşı durmaların narazılıq olması da qaçılmazdır. Bir neçə istiqamətdən Ermənistanda böhran olacaq, həm iqtisadi böhran, hərbi böhran, siyasi böhranla yanaşı gedənlərlə yerlilər arasında da böhran qaçılmazdır. Biz bunun yaxın zamanlarda ardı ardına orada problemlər yaşamasını görəcəyik. Həm seçkilər məsələsində, həm daxili siyasət məsələsində, həm onların yerləşməsi məsələsində bir çox məsələlərdə qarşıdurma olacaq. O yüzden çok, çok dərin fikir ayrılığı da var.